Biri ötəri götürdü, məhkəmə müraciət etməli. Bəli, Gül xanım götürdü, bəli, biz onu Gül xanıma verdik. Məsələ barışıq sazişindən qurtarılırsa, orada məsələn tərəflər razılığa gəlmirsə, onu məhkəmə müraciət etmək yolu, məhkəmə getmək prinsipi ayrıdır. Əgər tərəflər barışıq sazişi bağlayıb ortaq bir məxrəcə razılığa gəlirsə, barışıq sazişinin təsdiqi ilə bağlı, bəli. Məhkəmə müraciət oluna bilər, məhkəmə barışıq sazişini təsdiqləyir. Onunla da məsələ yekunlaşır. Xüsusi icraat qaydası var, amma biz barışıq sazişi ilə bu tez bir zamanda həll olunur, amma bütün detalları zəhmət olmasa siz Samir müəllimə də verin ki, o bütün detallara da baxsın. Sizə heç o, yəni sizin bilmirəm indi siz olun. Bir dənə məsələ ortaya çıxır ki, Türkiyə xanım, bu bunların arasında olan barışıq sazişi bir həftə 10 gün bundan əvvələ demək olar ki, 10 günə yaxındır. Hal-hazırda ki, həmin o barışıq sazişi onları hər iki tərəf təsdiq eləyir, eləmir, o məsələ biraz qaranlıq qalıb. İkisi də təsdiq elədi və imza atdılar. Yox, indiki zamanda. Bunların arasında məhkəmə qaydasına təsdiqlənməyib də, yəni onu demək istəyirəm. Yox, mən demək istəyirəm ki, tərəflər onda uşaqları nəyim, kimə, neçə aydan sonra verilməsi icabı, belə məsələ bayramda qalacaq. Yəni məhkəmədə o mahiyyət dəyişəcək. İndi o məsələ nədir, onu aydınlaşdırmaq lazımdır. Yəni o fikirlər indi də aktualdır mı? Fikirlərin dəyişmir. Yəni fikirlərin hələ də aktualdır da. 5 ay bayramda qalacaq uşaq, ondan sonra sən götürəcəksən və sair. Bu fikirləri yönəldən bu. Necə bir dəqiqə icazənizlə. Nədir? Uşaqlarımı mən 5 ay dözə bilmərəm. Uşaqlarımı istəyirəm mən yox. Özün orada qeyd eləndi ki, mən ayağa durmalıyam. Çünki indi gördüm ki... Aa, orada qeyd eləyir. Bəli, bəli, hər bir şey qeyd olunur və imza da artıq ona. Uşağı bayrama verdik. Uşağı ki bayrama verdik, mən dedim 5 ay orada düzdür, elə çəkdim. Çünki daha belə alındı ki, yenə şans verildi barışmağa görə. Uşaqlarımı istədim. Yox, yox, elə olmayacaq. Orada kağız var, nə danışırsan sən? Üç tərəfli müqaviləyə imza atılır. Müqaviləyə imza atılır. Müqaviləyə imza atılır, bir başa düşür. O məhkəmədə o təsdiqini tapmayıb. Hələ ki, verilməyib məhkəmə. Verilməyib. Yəni, xüsusi icraat qaydasında verilsə, onda mən razıyam. 5 ay bəli qalıb uşaqlar bayramda. Hələ o verilməyib. Yəni o... Yox, məsələ meydana çıxır ki, Gülxanın xanım orada çox kimi öhdəlik götürüb ki, 5 ay hansı şərtlə qalır? Çünki işləyəcək. Yaxşı, siz işləyə-işləyə. Uşaqları necə yalnız da saxlayasınız? Mamam sabahdan gəlir. Valla, ananı mən çağırdım, dedi, mən gəlmirəm, mənim üzlərim var, tərbiyə verə bilirim. Bircə saniyə üzr istəyirəm, Akşin Fatih zəng eləyib, onunla danışacağım. Dönəcəm, Türkər xanım, çox üzr istəyirəm. Alo, Akşin Fatih danışması. Xoş gördük, Akşin bəy, niyə mən öldürürsünüz? Niyə mən öldürürsünüz? Ay qardaş, mən ölürəm, ey, burada ölürəm. Valla, bu nədir, bu nədir? Bu qadın gəlir bura, yıxılır qapının ağzına, Akşin Fatih deyib, birinci bəxtəvər başına. Gəlib eləyəndə günaydına xahiş edirəm, sağa əlini qoy başıma. Heç mən o boyda yaxşılıq eləyirəm. Yaxşılıq elədiklərim, əlindən tutduqlarım. Qapıdan çıxandan sonra deyir ki, bir nömrəli düşmən xoş qədəm. Xoş qədəm xanım. Eşidirsiniz məni. Mən oradakılara da, bütün tamaşaçılara da səslənirəm. Ya bilməyənlər də bilsinlər, mən ailəliyəm, 4 övladım var. Hə. Yəni biz Allah hamıya xeyir övladlar, yaxşı, gözəl ailə qismət eləsin. Mən sosial şəbəkələrdən də gördüm. O gün efirdən sonra da bir çox dostlarım, tanışlarım göndəriblər mənə videonu. Sözün düzü, yəni da belə mən çox vəziyyətində deyirəm, mən zəyə vurum nə deyim. Nənəm yaşında bir qadın çıxıb efirdə deyir ki, mən Akşini sevirəm, onu istəyirəm. Deyir, çox istəyirəm də, o elə sevgi deyəndə o demir ki, mən ailə qurmaq istəyirəm. Deyir ki, çox sevirəm, fanatıyam. Xoş qədəm xanım, mən yəni çox adamlar zəng vurur, əlaqə saxlayırlar. Nə vaxt zəng eləyib ki, nə vaxt danışıb ki, istəyini telefondan söyləyib ki, mən... O sizin fanatınızdır, o sizin fanatınızdır. Bir dənə, durun, yoxmuş, sən otur yanında. Otur orada, otur orada. Bak, görürsən, Akşin bəy deyir ki, nə vaxt zəng eləyib, nə vaxt, yəni... Necə? Telefonu yoxdur, hə? İndi eybi yoxdur. Danışmaq istəyirsən, nəsə demək istəyirsən, Akşin bəy buradadır. Görüşmək istəyir. Xoş qədəm xanım. Hə? Mən bilmirəm ki, necə deyim ki, mənə düz anlayasınız. O qadın da düz anlayasınız. Yəni, bilirsiniz, mən sonradan öyrəndim, o qadın dəfələrlə bizim iş yerinə gəlibdir. Dəfələrlə bizim işçilərini narahat eləyibdir. Yəni fanatıdır da, yəni fanatlar, həqiqətən bu cür fanatlar var. Mənim fanatım, iki fanatım var idi. Biri ilkin idi deyəsəm, balaca uşaq idi, məktəbdə oxuyurdu. Mən o vaxtda TV-də işləyəndə anası əlindən tutub gətirirdi, uşaq mənə yaxınlaşıb şəkil, nənəsi şəkil çəkdirəndə titriyirdi uşaq.
Sonra biri Firuzə idi. Bir fanatlar var da. Ay. Xoşgələn xanım. Baxın, o gəlibdi. Soruşdurmuşam ki, nə lazımdır, nə kömək eləyək. Hətta demək belə pis ayıb çıxmasın da. Cibinə pulla qoyublar. Deyiblər ki, yemək yemək istəyirsən, otur çörək yeyinə. Yəni biz bundan artıq o tərəfə neyiniyək ki, o qadının fikri nədir, mən başa düşə bilmirəm. Onun bir yaxını, qohumu, əqrəbası, bir yaxın, bir kişi xeylağı varsa yanında, götürsün onu gəlsin, oturun bir dinləyim onu ki, bu qadının dərdi nədir ki? Ay xanım, be getmisən, qapısına ya qədər yazığın getmisən, ünvanı necə tapmısan, ora necə getmisən, valla tapar. Restorana gəlib. O əvvəl Türkmenistan'da yaşayıb. Onun hatırlayıram, qız axtarırdı. Biz tapdıq. Sonra bir də baxdım ki, gəlibdi Azərbaycana. Bu dəfə də gələndə Akşin Fatih sevgisi ilə gəlibdi. Neyiniyim, sən də mahnıları elə oxu ki, belə sevilmədə. Xoş qədəm xanım, cəmatın içində təsəvvür. Mən girmişəm içəri. Qadın qaçıb, gəlib quzaqlayıb, öpür üzümdən. Mən də durmuşam, böyle başa düşə bilmirəm nə baş verir. Deyirəm, ay anam, gəlin oturun, çörək yiyin, nə qulluq eləyək, nə sözümüz var. Nə danışır, nə bir şey eləyir. Gəlib bütün gün oturur orada. Aa, nə yaxşı da, heç səsini də çıxartmır. Elə baxıb danış, sənəcə baxır. Hədə, mən bilmirəm ki, neyiniyim. Valla, qalmışam belə. Valla, qardaş, dərdin çox ağırdı, mütləq sən axtarırma, gəl. Mənim adımdan salam söyləyin, yəni nə köməkliyi lazım olsun. Burada da eşidir, eşidir, sizi eşidir. Deyir ki, Akşin bəy deyir ki, salam deyir sizə və deyir ki, nə kömək lazımdır, eləyərəm. Amma ondan başqa edə biləcəyim bir şey yoxdur. Eşidir? Ay xanım. Eşidirəm. Eşidirsən, başqa nəsə sözüm? Məni görüş verin onunla. Görüşmüsən də, gelib tutub öpbüsən, eləmirsən nə, qucaqlamırsan, yazıq oğlan deyir ki, mən... Deyir ki, mən ailəliyəm, uşağım var, ondan sonra hər şey... Bu Allahın yazısı da axı, mənə dedi ki... Allahın yazısı, yaxşı, nəysə, day çox... Sizə, nəysə, danışdın, didur, uşaqlar, bizim xanımı yola salın, uşaqlar, xanımı yola salın, bəsti xanımı yola salın, bəsti xanım, buyurun, buyurun. Xoş qədəm xanım, xoş qədəm xanım, bir də bir şey xaiş edeyim. Bilirsiniz, indi hər düşüncəli, hər xarakterdə... Ola bilər də insanlar olsun. Onlar çıxıb efirdə elə hər mənim adımı çəkənlə mən gedib görüşəsi, danışası. Yəni o insanın dalını düşməyə də baxdım. Fanatınızdırsa, Akşin bəy, eləyin. Fanatınızdırsa, yəni bu cür sevgini... Fanatlara bizim qatılar asıqdır. Baxın, xoş qədəm xanım. Mən hər gün öz restoranımda səhnədə çıxış eləyirəm. Məni istəyən, sevən, görmək istəyən hamı gəlir, ora görür də, şəkildə çəkdirir. Danışırıq da, nə bilim, avtoqraf da alırlar. Başqa, yəni özəl olaraq mən kimə nə servis göstərim ki, gedim qapısına, gedim evinə, gedim hanizə eləyim mən başqa falan. Valla, o qadın gəlib bizdə günaydını necə tapmışdı, mən özüm məhəttəl qalmışdım, mənim özüm oralara görünüm, neçə müddətdir girəndə belə yolları dəyişik salıram. Uşaqlara demişəm ki, yadınızda dəqiq saxlayın ki, mən haradan girəcəm, öz evimə girib çıxanda belə. Amma bu qadın bir də baxdım, qapıda qışqırır. Bir qonşulara zadan narahatçılıq yaranmasın deyə mən getdim. Amma indi mən yenə də insanların sevgisini Allah tərəfindən bizə verilmiş bir lütf kimi görürəm. Və bizi sevən insanlara görə Allahıma sonsuz təşəkkür edirəm. Və mənim bir fanatım varsa, yaşlı insan var idi, bir Allah şahiddir ki, 6 saatlıq yol gedib o qadınla görüşmüşəm. Və bunu da özümə... Qürur hissi ilə deyirəm, çünki hər kəs o sevgi olmur. Sən də xoşbəxt insansan ki, səni belə sevirlər. Allah bu sevgini səndən də əksik etməsin, qardaş. Xoş qədəm xanım. Çox sağ olun etdiyiniz xoş dualara görə. Amma mən biraz ehtiyatlı adamım. Yəni, mən biraz hər şeyi fikirləşirəm. Övladlarımı fikirləşirəm, ailəmi fikirləşirəm. Yəni, hər insanla da çox yaxın təmasda danışıqda olma olmaz. Düzdür, amma indi nə bilim, valla, yəni, siz yaşlı bir qadındır o, nə pisliyi deyə bilər ki, siz ayaq üçün bəy. Gənc qadın olsa razıyam, amma yaşlı bir qadındır, yəni. Xoş qədəm xanım, yəni insanla bir dəfə görsələr, danışarlar, təşəkkür eləyərlər, söz deyərlər, şəkil çəkdirərlər. Bu qadın dəfələrlə gəlib restorana, yəni bizim işçilər daha, yəni ömürlərinə, yəni həyatlarına son qoyacaq o qadın. Bilmirlər, onu ailələrindən neynəsinlər. Allah sənə kömək olsun, qardaş. Nəsə problem olsa, sən axtarama müraciət edərsiniz. Sağ olun. Yaxşı, sağ olun. Sağ olun. Valla, bu yazıqdır da. Bu da problemdir, valla. Biz neçə gündür burada nə çəkirik, onu bir Allah bilir. Mühafizəçilərimiz.
Nə bilim, gəlir, içəri buraxmayanda qışqırır, yıxılır yerə, dayinələri. Hə, bəli, boşanmadan. Bir...